Gözlərimiz bir saat ərzində 36.000 fərqli cismi nəzərdən keçirə bilər. İnsanlar bir dəqiqədə ortalama 12 dəfə, bir gündə isə ortalama 10.000 dəfə göz qırpırlar. Normal bir insan günün təxmini 25 dəqiqəsini göz qırparaq keçirir. Tarix və genetika bölməsində edilən araşdırmalara görə, hardasa 10.000 il əvvələ qədər bütün insanlar qəhvəyi gözlü idilər. İlk mavi gözlü insanın Karadəniz bölgəsi civarında yaşadığı təxmin edilir. İnsanlar günümüzdə bir lazer əməliyyatı vasitəsilə göz rənglərini istədikləri bir rəngə təməlli olaraq dəyişdirə bilərlər. İnsan nüfuzunun hardasa yarısı göz kirpiklərinin içində axar adı verilən böcəkləri saxlayır. Boş bir divara və ya səmaya baxdığımızda gördüyümüz kiçik uçan cisimlər vitre adlanır. Bunlar əslində gözümüzün içini dolduran mayedəki hüceyrələrin kiçik yığıntılarıdır. Parlaq bir işıqla çəkilən şəkildə, əgər sadəcə bir gözünüz qırmızı rəngdə düşərsə, göz xərçənginə yoluxmuş olma riskiniz böyükdür. Əgər ətrafdakı hər şeyi tərsinə göstərən bir eynək taxmağa başlasanız, beyniniz bir müddət sonra avtomatik olaraq tərs cisimləri düz, düz cisimləri isə tərs olaraq qəbul etməyə başlayacaqdır. Aparılan araşdırmalara görə qadınlar fərqli rəng tonlarını kişilərdən daha yaxşı aid edə bilərkən, kişilər sürətli hərəkət edən cisimləri daha yaxşı təqib edə bilirlər. Təbiətdə insan gözünün görə bilməyəcəyi qədər çox kompleks olan rəng tonları vardır. Bu mövzuyla bağlı olaraq Impossible Colors başlığı altında axtarış edə bilərsiniz. İnsan gözünün görmə qabiliyyəti 576 megapikselə bərabər olduğu düşünülür. Bu videonun da burada sonuna gəldik. Hansı tərz videolarımı bəyənirsiniz? Fikrinizi videonun altına yaza bilərsiniz və abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.